Şu kimyası bölünü kaldırsın bunu. Bir daha Fərid yazıb. Aha, teşekkür ederim Fərid. Aferin sənə, əksən. İndi oxuyuruq. Baxın, özünüz qurursunuz. Düzdür uşaqlar? Bircə dənə nota yazmaq qalır sizə. Çətin deyil. Çətin deyil ki, nota yazmaq. Ay sağ. Yerinə yetirərsiz tapşırığı yaxşı. Gələn dərsə ev tapşırıqlarını bir də yoxlayacaq. Oxuyaq. Hansı mayəli oxuyurduq uşaqlar? Sordan bayaq oxuduq. Ha, la mayəli. La mayəli şırladın oxuyaq. Mi, fa, diye, sol, la. Baxın, sanki mi minorun alt tetrakordudur. Sonra la, sol, re. Yenə la minorun alt tetrakordu. Re, mi, fa, sol. İndi da re minorun alt tetrakordu. Birləşdirək. Mi, fa, diye, sol, la, si, do, re. Aşağıdan oxuyaq. Re, mi, fa, sol, fa, mi, re, do, si. Bir de oxuyaq. Mi, fa, de, sol, la, si, do, re, mi, fa, sol, fa, mi, re, do, si, la, sol, fa, fa, mi, mi, fa, sol, la, si, la, do, si, la, si, la, re, la, sol, fa, sol, la. Bu da oldu ne uşaqlar? La mayeli. Şurladınız. İndi C'den oxuyaq. Hansı sesdən başlayacaq uşaqlar? C'den yox, C mayəli. C mayəli. Şurladınız. Həm ilə acaqsız qaldı qurum. C mayəli. Fa'dan başlayacaq. Fa diyəsdən. Aşağıda kalis kvartı. Çünki kalis kvartaların konsekvent qaydasıdır burada. Düzdür uşaqlar fa diyəsdən. İndi fa diyəsdən qururuq ton, yarım ton ton. Fa diyəsdən ton. Sol, diyez, sol diyezden yarım ton. La, la'dan da ton. Si. Öyle diyez yazmışsan Fərid, güzel. Ben sinmemi yazmam. Ah, yazmamsan, yaxşı. Oxuyaq bir yerde quraq ve oxuyaq. Fa diyez, sol diyez, la, si. Bu alt tetrakordumuz. İndi orta tetrakordu quraq. Si, do diyez, aferin. Re, mi. Bu orta tetrakordumuz. İndi üst tetrakordu. Mi, yox, ton, yarım ton, ton. Tonlara düşür mi'den. Mi'den ton, fa, yarım. Fa diyezə. Fa diyezdən ton, yarım ton. Sol, sol, soldan ton. La, ya. Ay, sağ ol. Oxuyaq indi səs qatarımız, səs düzünün nə alındısa. Oxuyaq. Rüfət, fikrin düz otur. Sağ ol, fikrin dərsdə olsun. Fa diyez, sol diyez, la, si, do diyez, re, mi, fa diyez, sol, la, sol, fa, mi, re, do, si, la, sol, fa, fa, sol, la, si, do, si, re, do, si, do, si, mi, si, la, sol, la, si. Uşaqlar, indi bunların hamısını həm də çalmaq lazımdır. Kimin piyanası yoxdur, əlini qaldırsın. Piyanası olmayanlar, salın əlləri aşağı. Heç olmasa oxuyarsınız. Bu videonu sizin üçün çəkirəm ki, heç olmasa təmiz oxuya bilərsiniz. Amma virtual piyanada yükləyə bilərsiniz. Kompüterlərinizə, planşetlərinizə, telefonlarınızı və elə də çala bilərsiniz. Yaxşı uşaqlar? Aha, bir də oxuyaq simayəli şırladımızı. Fa diyez, sol diyez. Bir yerde hamı. Fa diyez, sol diyez, la, si. Bakın elə bir fa diyez minorun alt tetrakordu. İndi si minorun alt tetrakordu. Si, do diyez, re, mi. İndi mi minorun alt tetrakordu. Mi, fa diyez, sol, la. Birləşdirək. Fa diyez, sol diyez, la, si, do diyez, re, mi. Fa diyez, sol, la. Sol, fa, mi, re, do, si, la, sol, fa. Fa, sol, la, si, do. Uşaqlar, oxuyaq si bimol mayəli uşaqlar, si bimol mayəli, biraz çətin oldu, mi bimol mayəli,
oxuyaq şurladını. Hansı səsdən başlayacaq? Maya neçənci pillədir? 4. Mi bimol 4-dürsə si bimoldan. Hə? Xalis kvart aşağı düşürük si bimoldan. Xalislərdə nədir? Bimol verilirsə bimol da alınır. Deyə verilirsə mi bimol si alınır, mi bimol da si bimol alınır. Oxuyaq si bimoldan. Si bimol do re bimol mi bimol fa sol bimol la bimol si bimol do bimol re bimol fa si la sol fa fa mi re. Oy oy bir de bir de si bimol do re bimol mi bimol fa sol bimol la bimol si bimol fa bimol re bimol do si la sol fa. Diyezli səsdən oxuyaq, şırladı. Gəlin fa diyez mayəli, şırladı oxuyaq. Do diyez. Ay susaq ol, do diyezdən başlayırıq. Buyurun. Ton, yarım ton, ton. Do diyez, re diyez, mi, fa diyez. İkinci tetrakord. Fa diyez, do diyez, la, si. Üçüncü tetrakord. Si, do diyez, re, mi. Birləşdirək. Do diyez, re diyez, mi, fa diyez, sol. Tetrakordları bir de do diyez re diyez mi fa diyez sol diyez la si do diyez re mi re do si la sol fa mi re do do re mi fa do re mi fa sol fa la sol fa sol fa si fa mi re mi fa. Səslərdən, do, re, mi, fa, sol, la, si səslərindən, bimollü, diyezli səslərdən şurladınız. Bunları evdə çoxlu oxumaq, yenə yayınası olmayanlar bu səsi qoyur, videonu qoyur, üstündə çoxlu oxuyur, dəfələrlə qaytarır, yenə təkrar-təkrar oxuyur. Hissə-hissə müəyyən mayəli şurladını, ladlarımızı və İmkan eləyib, virtual piyanla yükləyib, mümkün qədər çalışın, çalasız. Yaxşı uşaqlar, bu da bizim surladımız.